2015-ci il vakansiyaları iş elanı. Azərbaycanın ilk reperlərindən biri Anar Nağılbaz iş axtarır. O bu barədə Facebook hesabında yazıb. Anar satıcı olmağa da razıdır, yetər ki iş olsun. Bəs tanımış reper niyə işsiz qalıb? Məndə şanslar Allah'a qurban olum. Həmişə bol olub, çox olub. Amma yerli yerində, vaxtında qiymətləndirə bilməmişim. Mənə külüngü çapım dazladı, mənə çaynaq və çürüm yağladı. Ver mənə külüngü çapım dazladı, mənə çaynaq və çürüm yağladı. Alo, salamun aleyküm. Xanım, çox üzr istəyirəm, narahat elədim. Mən iş axtarıram, sizin elanınıza rast gəldim. Anar Nağılbaz deyir ki, 2013-cü il prezident seçkisi zamanı çəkdikləri Gəl Seçkilərə klipi onun çərxifələyini döndərib. İşlədiyi sonuncu dövlət qurumlarından birində olan işini itirməli olub. Rüya görüb edir xüya, hələ bir seçim edər deyər sözün qoyar izin, əsası on özü Gəl Seçkilərə. Tək sultanın axtırsa seçimin saftır, seç saf seçimlərdə inkişafdır. Belə qoyub gediblər bizə dünyanı, gəz hər yanı, dəy fərmanı. Bu manı çıxar çıxmaz. Məni dəvət etdilər Mədəniyyət Turizm İdarəsinə, dedilər öz xoşumla əlcəyə ver, bala çıx və heç nə də soruşma. Anar Nağılbaz dolanışıq dərdindən bir vaxtlar gənc reper kimi dolaşdığı Avropaya üst tutub. Yaxşı təkliflər də alıb, ancaq ailə problemləri onu vətənə qayıtmağa məcbur edib. Keçmiş millət vəkili, vaxtilə indiki hakimiyyətin müdafiəçisi olmuş Rizvan Cəbiyevin oğlu vətənə qayıdandan bəri iş axtarır. Anar Nağılbaz deyir ki, atası ona görə kiməsə ağız açmaq istəməz. Şübhəsiz ki, yəni onun vasitəsindən istifadə etmək İstəməmişəm yəqin ki, həm də çünki biraz o özü də yəqin biraz istəməyibdir. Nəyə görə? Çünki mənim biraz bu fəaliyyətim həqiqət söyləməklə bağlı olubdur deyə ara sıra bu yığıb boğaza bizi pensiyonlu fondu. Nə qədər cəmaat gözləyər, maaş pensiya nə vaxt qondu. Bankomatların qarşısında peşman xalqımı gördüyücə qalxır alım. Zəng edib soruşursam, nə vaxt maaş veririz alım. Televiziya rejissoru, prodüser, biznesmen, ingilis dili müəllimi Anar Nağılbaz indiyəcən çalışdığı işləri sadalayır və ümid edir ki... Yaxşı olan hər şey. İnşallah.